Yaxın zamanlarda bəlkə də ən böyük batalyon elə o Belarus batalyonu olacaq. Ukraynada Belarus batalyonunun yaradılması sıradan məsələ deyil. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı jurnalist Heydər Oğuz deyib. Jurnalist cəmisi 2 il əvvəl Belarusiyada 1 milyon insanın meydanlara çıxdığını, lakin məhz Putinin səyi ilə o insanların haqlarının tapdalandığını bildirib. Baxın, Rusiyanın çox ciddi belə yani o Ukraynanı da öz ətrafına toplayaraq, Belarusu da öz ətrafına toplayaraq, sonra Balkanlardakı bir çox dövlətləri öz ətrafına toplayaraq çox güclü bir o qüvvə ilə ortaya çıxma ehtimalı var idi. Bugün o ehtimal yox olur artıq. Bugün hətta onun hətta Ukraynadan qabaq Belarusda Belarusların başına gətirdiyi oyun. Əl. Onun özü Ukraynadan daha betərdir. Ukraynada qan axıtdı, qan tökür. Orada o insanların haqqını elə biabırcasına, insanların azadlığını elə biabırcasına boğdu ki, onlar da o Putini çətin bağışlayarlar. Bu günləri Belarus batalyonunun yaradılması Ukraynada o elə belə bir şey deyil və yaxın zamanlarda bəlkə də ən böyük batalyon elə o Belarus batalyonu olacaq. Çünki o Belaruslar 1 milyon insan çıxmışdı o 2 il bundan qabaq meydanlara o Lukashenko'ya qarşı mübarizə. Yeni gəlmişən legionerlər içərisində kifayət qədər üzr istəyirəm, Belarus var. Hə də təbii. Onları deyirəm də. Yəni o legionerlər atmada da davam edir siz demişdiniz. Seçənlər də var. Seçənlər hamısı var amma burada həll edici zərbə Slavyanların özündəndir. Yəni bax məsələ ondadır. Deyək Çeçen yeri gələndə müsəlman xalqdır, yeri gələndə Ukraynaya, yəni Ruslara yad bir xalqdır. Yəni Ruslara zorla gəlib işğal eləyib, zorla özünə birləşdirdiyi bir coğrafiyadır. Amma bu Ukrayna Rusların tarixi vətənləridir. Bir də bu var. Tarixi vətənləridir və bunun kəllə-kəlliyə iki qüvvənin, iki eyni millətin kəllə-kəlliyə gəlməsi bizdəki Şah İsmail Xətai ilə Sultan Səlim o Yavuzun o belə deyək kəllə-kəlliyə gəlməsi kimi